ekran karşısında əyləşib verilişimizi səbirsizliklə gözləyən balaca fidanlar, hər birinizi xoş gördük. Bu həftədə maraqlı və maarifləndirici rubrikalarla qarşınızdayım. Odur ki, ekrana biraz daha yaxın əyləşin. Dostlar, sizin maraq dairənizi nəzərə alıb, bir-birindən maraqlı, rəngarəng və maariflənməyinizə xidmət edən mövzularda surətlər, rubrikalar hazırlayıb görüşünüzə gəlmişik. Bizimlə birlikdə öyrənmək və əylənmək istəyirsinizsə, verilişimizi izləməyə davam edin. İzləyin ki, sizin də faydalı məsləhətlər, maraqlıdır, nağıl dünyası və onlarla surət və rubrikalardan xəbəriniz olsun.